Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam. God of War seriyasına Triginta Septim kanalında baxırsınız. Mən Kratos, oradakı küçüyüm Atrey və Hellflame dünyasında davam edirik, bəli. Kratosun səsindən çox danışa bilmirəm, çünki boğazım ağrıdır. Amma azından bir dəfə də fərqli bir giriş eləyək. Keçən bölüm burada qalmışdıq. Baldur orada ağlayırdı öz üçün. Öz dərdinə. Biz isə burada Atreya ağıl verirdik. Daha doğrusu ağıl vermirdi. Atreya öz elədiyi qələtləri görüb burada belə təkrarına baxır və pis olur ki, ayda bu mənəm. Həmən belə eləmirdim zaten. Davam eləyək. Bu bölümdə gəmiyə minməliyik. Bəli, haradan bildim, çünki Kratos demişdi ki, Kratos yox, Mimir demişdi ki, bu gəmi azından bizim yolumuzun yarısında kömək eləyə bilər bizə. Qalan yarısında piyada. Piyada, ya nə bilim, ayaq, nəysə də, vəbşim belə. Hə, inanmıram ki, bunda üzmək olar. Gedər. Aha, deyir üzmək olmur gəmidə, çünki burada bunlar var, bu nədir bunun adı? Bu nədə lan? Və nə oldu? Hə, şey olma deyir. Mane olma. Da, quşun 4 dənə qənədi var. Vav, bir dənə quşun yekəliyinə baxın. Vav, vav, vav. Xatırlamıram, indi bilmirəm. Əvvəlki God of War'da belə nəhəng varlıqlar var idi ya yox, amma bu konkret möhtəşəmdir, siz buna baxın. Bunlar yandırmaq lazımdır, gəmi boşalsın, və doğrusu gəminin və bu şeyləri yansın. Nə eləyim? Elədiyin elədin. Düz deyir də, elədiyin elədin, uğraş. Buradan hara çıxmalıyam? Buradan, gördüm. Uf, nə qışı çıxdı. Buradan yelkənləri qaldırmalıyam, Qəşə, yelkənlər deyir, tamamdır, yəni yelkənlər şişləh vəziyyətdədir. Hərəkət edirik. Amma xatırlayın da, gəmi bizi bir yerə qədər aparacaq. Vanlar böyük bir... Другого корабля у нас нет, так что пойдем. Nə oldu ala? Hə, deyir, vanlar böyük bir gəmi düzəltmişdilər ki, uçmaq üçün də. Amma bu, oy, ilişdik qaldıq. Ən böyük iceberg ilişdik. Yəni, nə qayraq? Canına azlar qayraq. Gözlə görünmə qayrmaq lazımdır. Nə ilişdik, hara ilişdik, gözlə bu tərəfə getməliyəm. Ya, yox. Nə eləməliyəm? Deyilən görürüm. Hə, bu nədir? Deyəm, nə qardı ki bu? Ha, vurdu, qırdı. Niyə? Prosta bax. Həqiqətən, bu niyə belə elədi ki bunu? Buradan qaldırmalıyəm yenə. Oh! Hoppa! Qalxacıyıq belə. Nə zor da la. Uçan gəmiyə minmişik. Uçuruq. İstəyə görə. Biz həqiqədən uçuruq. Hədi, sox çivədə, iki dəqiq. Ah! Gözdə, gözdə uçarıq, uçarıq. Hələ qaçmırıq heçərə. Mən orada sandıq gördüm. Gözdə burada deyirsən. Sən böyük... Aha. Deyirsən, böyük fənər düzəltdin. O, yadınızdadır, bölümlərin birində uşaq fənər yola salırdı. Deyir, ondan elədin. Yəni də. Bu Atrey elə bilir ki, biz lo... Buna da, əfsanə efsun. Əfsanəvi efsun. Verilən tüm yanma hasarlarını 25% artırır. Gözdə, ini vur görüm, Yanma hasarı artırmaq lazımdır bizə. Zırhı götür görüm. Bu nə verir bizə? Bu nə verirdi bizə? Kratosun sağlıq kritik səviyyəliyində runik lütuf verən avantaj. Gözdə, bunun başqası ateş. Diyarın mükəmməl mühürü.
köllüyə karşı direnc 50% artırır. Bunu bizə nə vaxt veriblər, xəbərim yoxdur. Bu qəşəng bir şeydir. Bunu aktivləşdirək, bizim körğa qarşı həssaslığımız var. Tez-tez kör oluruq. Ayda, başqa yeri yoxdur axı qoymağa. Mitsel barakil bilikləri gözdə. Hazinələrə get. Buna qarşı tüm balta fırlatmaların hasarını artırır. Gəlin belə edək. Gəlin bunu qoyaq. Bu nədir bəs? Buna baxmaq lazımdır. Bu nədir? Kratosun sağlığı kritik səviyyə düşəndə qüvvəti artırır. Midgard'ın qalibi, keskin krallıq. Bu nədir? Bunu qoymuşduq. Yox, gəlin qalsın psiyotaki bu. Ya, yox. Əslində burada daha qəşəng bir şey var. Savunma armağını verən avantaj çox düşük olası ilə etkinləşir. Ə, çox düşük ehtimalla. Nəysə, qoy əlimizdə olan nədirsə o qalsın hələ ki. Çünki daha yaxşı daşımız yoxdur. Daha yaxşı daş olanda işlədərik. İndi mənə bir siz nə maraqlıdır? A, bu nədir? A, bunu vursam 100% qalxacaqdır. Və gəmi uçmağa başlayacaq. Mənə o sərf eləyirmi? Yox, budur gəmi qaldıran, hə? Deyir, körpədə ilişdi. Bəlkə kömək eləyim, hə? Sox, çivədə dedim sən. Bu belə. Belə mi olmalıdır? Aha. Nəsə nitodur, ha. Nəsə nitodur, nəsə lə... Bu nə mahnı dala başladı. Çox qorxulu mahnı başladı. Böbsi. Qorxulu deyil əslində, prost belə. Vahiməli mahnıdır. Deyən, gəldiyimiz yerə düşdük təzdən. Hə. Gəldiyimiz yerə düşdük. Deyən, mən başım qarışdı, nəsə. Buralarda yer yoxdur. Mən o tərəfə getməliyəm ki, oradakı sandığı götürüm. Heç nə başa düşmədim, amma nəsə eləməyə çalışacaq indi. Gözləyin, səbir olun. Səbir olun. Düzmü elədim? Belə eləmək lazım imiş, hə? Mən də bayaqdan özümdən istoriya çıxardıram. Sadəcə arada sakit, bu nədir, nə verir? Hafif runik saldırı, göstər görüm nədir, İkaros fırtınası. Elə belə şeydir. Elə belə şeydir. Belə balaca prikol bir şeydir. Uşaq bizi mazq eləyir, abi. Uşaq mənə xoşuma gəlmir. Sən onsuz da elədiyin qələt eləmsən. Hələ indi şey deyirsən, bizə ağılcat da versən. Bir dənə orada sandıq qalmışdı, pulla da sandıq. Gəlin baxaq görək haralardadır. Bəlkə burada nəsə eləməliyəm, gözlə görüm. Donduraq. Bu nədir? Bu, bunun üstünü tullanmaq üçün yerdir. Orada görsə sandıq var. Başa düşdüm, başa düşdüm. Ya, yox. Yox, düzdür də düzdür. Bu düşür. Bu düşür, gəlirəm sandığı açıram. İyi, bu qədəm. Burada da nə var? Daş idi, can daşı. 4000 gümüşdən ötürü gəldik bura, eyb yox. Bu da qənimətdir. Buna da şükür. Və qavaqda bura düşməliyik təzdən. Yaxşı ki, düşək təzdən.
Əsas odur ki, qənimətləri götürdük, götürdük, sandıqları açdıq, açdıq. Sonra hamı razı qaldı, hamı razı qaldı. İndi gedək gəmini qaldıraq. Daha doğrusu körpünü ki gəmi geçsin. Aha. Qaç, qaç, hoppan. Gözlə məni orada. Aha. Aha. A, yox, uşaq kömək eləyir, dəli oldum hə. Bu cadu ilə mən dalaşmaq niyyətim yoxdur. Oy, oy, oy. Buradakı cadılar vəbşə dondurub eləyir. Qəşək, dəydi. Buna bax, haradan hara tuturlar. Məndə belə bir şey var, bax. Hə, indi gedin görüm, hara geçsiz. Aha, biri qaldı. Bunda pul var imiş, gözə. Biri, ha, nə o birisi? Ha, nə o birisi? Hiss pulası da azad deyir orada, amma görə bilmirəm özünü. Bunu da belə eləyirsən, i vsyo. Danışmalı şeydimiz ol. Deyə brat, sən bildiğində hər şey bitdi. Midgarda qayıtsaq belə, Baldurdan ikiniz Jotunheimin. Atrey, ne tvoya zabota. Atrey, sən işin deyil. Sən heç... Aaa, və bəşim, deyir, brat, nəsə söhbətimiz var, söhbətimiz var da, deyir, siz Midgarda qayıtsaz belə, yəni Jotunheimin tək qapısını Baldurla bir yerdə qırdız dağıtdız da. Yəni, gedəməyəsiz nəhənglərin dünyasına. Plus da ki, Atrey də uşaq özündə deyil də, görsən ki, özü haqqında böyük-böyük düşünür. O da deyir, Atrey sənin işin deyil. Deyir, brat, Atrey belə davam eləsə, bütün... Hamının işi olacaqdı, çünki poxa-poxa qatacaqdı. Atrey. Atrey. Kömək eləyim. Gəl ikimiz də. Əslində oğlunu öyrədirik. Ay, Allah. Davay da, qoldur da, vururam yeni. Qəşək. Qəşək. Atabala elədilər öyrəndi. Başardıq. Azadıq. Azadsız amıq. Helheimdən qaç. Çıx qaq. Mənlə dalaş və bitirək bunu. Yaxşı oğlum. Vaxtı gəldi. Yox. Yenə o səs. Bilirsən kimdir? Mən bilmirəm. Yalancının oğlumdan Zevsin davasının səsidir. Zevsinə keçmiş sənin səsindir. Aa, iceberg. Solda iceberg var deyir. Hansı iceberg, hə? Aha. Kim var başqa? Belə başa düşürəm ki, bütün səyahət boyu ancaq bunlarla dalaşacaq, hə? Başqa kim var? Dey, get, gəldiyin kimi qayıt. Hup, getdi. Bir duşdu vəbşə. A, gəminin içindən də çıxırlar oğraşlar. Mənə bildim bunu... A, söndürməyə çalışırlar şeyi. Alovu. Buna bax, oğraşlığa bax. Alovu söndürməyə çalışırlar. Ay, sizi oğraşlar. Ay, sizi oğraşlar. Hələ buna bax. Dik get. Of! Zəhləm gedir, bax, oyunlarda belə şey zəhləm gedir, bax. Qoyma söndürsünlər, qoyma eləsinlər, limitli can, nə bilim, xilas elə. Belə şeylərdən zəhləm gedir də, nəyisə qorumaq lazım olanda, nəyisə qarşısını almaq lazım olanda, buna bax. Aha. Mən ölüm o nə idi gələn. Qarmaqlar.
Garpun, ya его срежу. Uy da, gəminin yarısı yoxdur. Qəşəy, bunu uçurda bildik. Ya, aa! Sevmirəm da belə riski temaları. Sevmirəm də, sevmirəm gəl. Ay, bu qarpınları çıxarmalıyam axı necəsə. Bunlar da tez-tez deyil. Arxanda da deməkdənsə döşə də, döşə ölsünlər. Bax, bax, bax. Davay, davay. Vur da, vur çıxar onu, ha. Davay, davay, eyni basılsıq. Basılsıq yox, tez-tez bas. Deyəm, bizə kim hücum elədi ki, belə böyük harpunlarının? Xeyr ola, ya. 10.000, uf, 10.000 gümüş. Nə qədəm var? 13.000. Nə qədəm yolumuz var? Uy da, quşun altında ayıqa yaz qalsın, buna bax. Aha! Kim? Kim? Döşə də ona. Ay, sağ. Aha. Vay, sağ, eləmə. Buna bax. Yəni belə. Bax, zəhləm gedir, bax, belə şey. Ora get, bura get. Onu söndürürlər, bunu qoyma. Bir dənə də belə. Buna bax, buna. Oğraşdı, konkret oğraşdı. Hələ yuxarıdakına bax. Döş ona. Bir dənə də atırıq. Bir dənə, ay sal, qəşək. Aa, biri, birini söndürdülər. Gözdə, olmaz. Söndürmək olmaz, yandır. Gəmi batacaq axı, batacaq nə çökəcək? Dördü də getdi. Qəşək. Aha, bunlara bax. Bizim qılınclarımız soba baxdı, buna bax. Balta ilə heç belə dalaşmırıq. Bunlar. İyi, vəsio. Rahat, solda, dayan, hə, nə solda, gözdə də. Nə oldu, ala? Gözdə. Qoy, atırıq orada onlarla dalaşsın. Burada nə qalır, burada. Aha, söndürdülər bunu. Olmaz, ey, olmaz, ey, belə. Bax, zəhləm gedir, bax. İkisini də söndürməmədilər, bu akşam. Biri sönsə problem deyil, ikincisi də sönsə jo problem olur. Hop! Nə qış elədim, ala. Mən elə şey eləyə bilirdim. Aha, bunlara bax. Nağarsız bax. Digə edim. Lazım idi sizə qışda marojuna. Mən nə danışıram, ala? Mən qatıq-qatıq zarafatlar deyirəm. Ooo, nağardılar, ala. Çıxar görmə. Bu kimdir bizə hücum eləyir, vabşə? Burada ancaq ölüləri də axı elə bilirdim. Ölülər nətər... Ay, da zəhləm gedir bunlardan. Oyun özü bilir ki, mən bunlara nifrət eləyirəm. Bunu belə döşəmək lazımdır ancaq. No, buna. Nə varsın, ha, amıq. Digit. Ox, nə deydi. Öl elə deyir. Məncə də öl elə.
Bak burada bize balta lazımdı. Aha bak baş aça bilmirəm nə baş verir bak. Bunu gördüm. Aa, bu da riski tərpənməsi olmur. Uy da random hara sattım. Gözü yom hara getdi abi. Vse bu da getdi. Yenə balık kulağı uçur eləm havada. Ayda. Bir vse. Aa yox, vse yox. Aa yox, öldü. Nə acab ola? Gəl birinci bunları çıxaraq. Qüvvət armağına. Hə, arada pozitiv effektlər verir bizə o işarələr. Bizim geyindiyimiz əşyalar. 6000, 9000, 12000. Uf, nə qədər pulumuz var, hə? Burada bu. Mimir. Niyə alov sönmür? Sehirə inanırsan? Ya da ki, qılınclar. Gözlə, bura düşüb nəsə var, orada baxa bilərəm nəsə. Yox da, heç nə elə bilim, sandıqsa da var. Burada hara gedir, heç xəbərim yoxdur, baxmıram heç. Kimsə meydi var orada. Hə, meydlər yanır. Quş anı, quş arxada qaldı, eləmi? Hə, gəldilər. Gəldi oğlan. Aa, yekəsidir bu. Bunu ancaq belə. Nə var, buna bax, buna bax, buna bax. Oğraşa bax. Oğraşa bax. Yəni ya söndürmə də qışdır, soyuqdur. Bu bir. O iki. Uff, buna qardıq la. Qəşək. Aa, söndürdülər birini. Mən burada dalaşdığım müddətcə birini söndürdülər. Pis, pis, çox pis. Yandıraq, sonra döyüşək. Qəşək. Ya nə? Bunlarla ancaq... Buna bak, sehirbaza bak. Fikir verin, bunlar şeye oxşuyur. Bu Game of Thrones'da var idi. Ağ gəzəyənləriydi, nəydi? Nə oldu? Yenə harpun attılar. Ay, içinə bəhməz. Yenilişdik. Oy, blə. Heç yaxşı şey deyil, ha. Mən bunu nəhənglə dalaşa-dalaşa hələ. Hop! Mən bunu nəhənglə dalaşa-dalaşa hələ şey eləməliyəm. Bunları qoymamalıyım ki, söndürsünlər alalım. Bu tərəfə get görüm. Qəşək. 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 Yox, işimizə yaradı. İki dənə də qoyum, ölsün, vsə. Qarpun çıxarmaq lazım, deyir. Burnu girmə, burun qopacaq gəminin burnu. Deyən, elə mənə o ipucu lazım idi. Hə. Ay, yox, kimisə öldürməliyəm mənə də. Döşə də ona, atırıq. Gözdə görmə, gözdə. Vur. Tez-tez. Ya yox, hə, düz dedim. Tez-tez. Bütün güc elə mexanikalarında böylə nəyisə qaldırıb yıxandı eləyəndə ancaq eyni basırıq. Oo. Ha, körpüyə qədər gəldik. Vaxtı gəldi, Zevsdir. Ətrafına bax, gör nələr elədim sən.
Ayda o boyda qənimət orada gəminin üstündə qaldı. Aha, bizi göstərir. Hayda, biz yə bu. Bu səhnəni xatırlayıram. Hansı bölümdə bilmirəm amma 3-dədir mi yoxsa 2-nin sonudur mu? Yox, bu 3-dədir, 3-də. Ya Ascension-dadır. Uşaq afiqet elədi, uşaq. Aha. Sən görürdün. Vaxt yoxdur, bax. Nə var, nə bax, hara baxım. Ayda, heykələ çırptıq. Ayda, qənimətlər getdi əldən hamısı. Qənimətlər hamısı əldən getdi. Mənim bir planım var, aha. Hoppam, yo, uşaq özünə gəldi, ha. Uşaq yekəxan ayda özünə gəldi. Qəşək. Bəs nəcə Baldur bizim arxamızda gəlmədi, yəni? Baldur o boyda gəmini görmədi, məyər. Yaylə oydu harpunları atan. Və sən plan buydu. İkinizin də başı xarabdır. Ata oğla oxşuyub da. Biz buranı tərk edirik. Bu dəqiqə. Yox, bu dəqiqə tərk eləmirik, çünki burada gizlin qapı var. Diyan, diyan, diyan. Bizə göstərdilər ki, Zevslə necə dalaşırıq. Atrey bunu gördü, reaksiya bildirmədi. Atası da bundan qorxurdu. Ki Atrey görəcək və məyus olacaq mı atasından, ya qorxacaq mı, ya nəsə belə bir şey. Diyan, bu da Valkiri otağıdır. Hə? Bu nə yerdir? Görünür ki, o düncəldi buraları. Uyda, bu nədir la? Uyda. Nə qədər gizlin biliklər var burada. Odinin geri qayıtmağını gözləməsə yaxşıdır. Nə var burada? Oh! Tərk edilmiş türün hekayəsi. İtmiş. Yəqin ki, Odin oğuruyub. Niyə? O, həmişə öz temaları olur Odinin. Baxa bilərəm. Fikir verin, yuxarı sağ küncdə Sparta işarəsidir. O, deyir, bu vaat qeyradıydı, bax, niyə? Nə mənası var? Fikrim yoxdur, amma... Bax, türdür bu. Səyahət edir. Niyə nəhənglər? Aha. O, söndəki runlar nədir? Runlar deyil, simvollardır. Fərqli dünyalardan, ölkələrdən. Müharibə deməkdir. Haradan bilirsən? Yuxarı sağdakın deyir ki, o mənə yaxın tanışdı, çox tanışdı. Belində daşıdığın o işarədir. Belində elə bil o işarə olmalıdır. Mənə fikir verin. Onun gözləri. Səndə kimidir gözləri? O, nəhənglərin hədiyə elədiyi görüş gücüdür. Bir dən yaxınlaşdır, gör. Maraqlıdır. Hoppa, o nədə la? Ooo, çox maraqlıdır. Nədir bu? Gizli sxemlər. Tür tərəfindən gizlədilib ki, ancaq nəhənglərin göz baxışına sahib olan adamlar görə bilsin. Düz Odinin burnunun altında. Hə, deyə söz vermişdim sizi Jotunheim aparacam. Demişdim, nətər yəni, yol yoxdur. Başa düşmürsən. Odin ümidini itirməyib, biz itirməyək. O bilir ki, burada nəsə ipucu var idi. Türün gizlin keçidi var Jotunheim dünyasına. Bilmirəm nə var orada, amma bir yoldur bu. Yaxşı, açar necə cəldək? Bax, onu cüccədən soruşaq. Hal heimdən qaç, qaçmadıq ya hələk. Uyda, çox maraqlıdır, bu diyar olcuğu ilə Midgar'a geri dön. Temaya baxın, uşaqlar. Tür nəhənglərlə əlbir idi Odinə qarşı. Odin istəyirdi ki, Jotunheim dünyasına necə səl keçirsin. Tür də ondan gizlədib, babşım, Jotunheimə girişi. Səyahət eləmək üçün güllə itib, bizim bir dənə qalan o divar dağışı var idi, Baldurla dalaşanda qırdıq, toyduyuk. Yox, yol yox idi.
Və sən demə məlum oldu ki, Çurun nəsə gizlin keçidi var imiş, hansını ki Odin axtarırdı. Və həmən bu taxtada görsənir ki, Odinin Çurun nəsə gizlin yolu var. Baş onu oxudu, gördü ki, nəsə bir tema var. Dedi, yox, mən sizi çatdıracam Sötagin Jotunheimə. Künzdəki işarələr müharibə elan deməkdir yuxarıda. Və bir dənə baxım görüm bunun harasındaydı o müharibə işarəsi. Bunun çiynində hardasa olmalı idi müharibə işarəsi. Və görürsüz, baltanı tutan dəmir həmən o yuxarıdakı dəmirdir. Müharibə deməkdir. Spartadan gətirib özündən. Və maraqlısı bir siz nədir məni cəlb eləyən? Bu şimaldır. O Spartadır. Yəni Yunanistan. Yuxarıda Misiri görürəm və burada da bu üç dənəli bilmirəm nədir, amma mənə elə gəlir ki, indi bilmirəm, Naruto'da belə Sharingan var. Yəqin ki, Yapon mifologiyasıdır. İndi Yapon mifologiyasını bilmirəm, amma çox cool olar. Amma burada Misir mifologiyasını görürəm və bəzi fərziyyələrə görə Kratos Ragnarok'dan sonra Misirə getməlidir və Misir tanrılarına mı deyim döyüşməlidir, yəni yazıq Kratos deyən bura nədir? Ayda, demək ki, şeylərin yanıdır yenə. Sin. Oğul. Toşdu. Tətam. Sən orada gördüyün. O video. Я ничего не видел. Mən heç nə görmədim. Basır. Ты что не видел его? Sən heç nə görmədin? Старика. Qoca kişini. Какого? Nə qoca kişi? Rahatlaşdı. Bəlkə gedək. Da. Hə. Diyanaya. Gidiyorum. Ayda, mən bilmirdim düşmək lazımdır. Elə bildim Valkirlər otağına düşüşdü. Gedim o birisi Valkirini öldürüm. Bu Valkirlərin üstündən qəşəng şeylər çıxır. Midgara gedək və açar düzəldək. Yaxşı düzəldək. Ay, yox, Diyan, yox. Baxmalı heç nə yox idi. Bəlkə lap əvvəldə var idi o başda. Ay, yox, gəlin yoxlayaq. Sonra peşman olmayayım. Peşmançılıq çəkərəm sonra ki, getdim və orada nəyisə saxladım. Çünki biz gedəndə lap əvvəldə 2 dənə yol var idi. Bir bura bu qapı ilə olan yol. Bir də sağ. Sağ elə. Göstərəcəm indi sizə bunu. Gəlin bir dənə yoxlayağın. Azından rahat. Bu dünyadan rahat gedək. Biz bura gəldik, düşdük. Bu tərəfə yol var idi. Deyirəm də burada qapı var. Ay, deyirəm də, mənim intuisiyam boş-boşuna. Götür görüm. Götür görüm, nədir o? Yeni tomar bulundu, öykə ekləndi, kayıb külə. Hə, kayıb külə. Hə, güllədən söz gedir, o itmiş Jotunheim gülləsidir. Onun haqqında yazdı, istəsəz dayandırıb oxuyarsınız, türk dilindədir. Mən indi danışıqdan azdan çoxdan başa düşürüm. Üstə gəl, ooo. Destansev üçün tüm statistiklərə bonus. Dış diyarın gözü. Vav, bütün statistiklərə bonus nədir? Allah, belə şey yox idi indiyənə kimi. Bizim əlimizdəki bu nədir bu? Bütün yanma hasarıdır, yəni gözdə bunu dəyişək. Buradakı elə belə idi. Oh, bu nədir Allah? Bütün hər şeyə plus da yəni. Birinci dəfət belə şey görürəm. Bu məsələn fikir verin, hər şeyə plus. Nə zor şeydir la. Yetənəklərdən 44.000 XP-miz var. 44.000. Bunu aç. Gəlmişkən. So, buranı da tamamladıq. Burada bunları açmağa imkan var. Daha doğrusu imkanımız çatmır hələ. İmkanımız çatır, bacarığımız yoxdur. Ya aça bilmirik də. Yəni çünki qılınclar neçənci səviyyə olmalıdır gözdə? 4-cü səviyyə olmalıdır bunları açmaq üçün. Bir də 5. 2 dənə səviyyə var qılıncı artırmaq üçün. Ondan sonra da 100% olur. Baltamız məsəl üçün 5-ci səviyyədə, ən son səviyyədə. Qılıncları da 5 eləsək. O gücləri aça bilirik. Bu oyunu ancaq mən qılıncla keçəcəm. İmkan varkən ancaq qılıncla, yəni imkan olduğu müddətsə ancaq qılınclarla. Əslində balta yaxşıdır. Balta nəyə yaxşıdır? Dondura bilirsən bəzi rəqəbləri müvəqqət olaraq. Bəzən çox kömək eləyir. Amma böyük rəqəblərlə kömək eləmir. Böyük rəqiblərindən təəssüf ki, donma işləmir. Böyük rəqiblərindən vaxt dondurma işləyir. Görəsən, o vaxtı dondurmanın müddətini artırmaq olur ki, daha çox donsun vaxt. Mənə o əslində çox maraqlıdır. İndi gəlin Midgarda dönək. Amma nəyəcə Baldur yoxdur buralarda.
Aha, geri dönmek için neye basırdım? Aha, elindeki kompas yandı. Midgar'a dön, Erdeniz. Kaşar. Ha baş. Niye demedin ki Baldur Freya'nın oğludur? Ha. Her defa işten de. Değil mi, ben bunu bilirim ama Baldur Freya hakkında danışanda yattaşı itir. Baldur'un zayıf yerini de görək. Baldur'un ne fiziki ne de ki sihirli her bir Какие-то чары не дают ему говорить. Да? А? Ну да, вот в чем дело. И когда же она это сделала? Когда попала моя голова? Или когда я догадался об уязвимости Бальдра? Мимир? Да-да. Ты знаешь слабое место Бальдра? Бальдру зяв я не ближе. Разве? А? Бальдр не восприимчив к любым атакам, физическим и магическим. Эй, ничего не дир. Хватит. Главное, Бальдер уязвим. Если снова явится, мы его одолеем. Кем он нади? Фрея Мимира тилсим гоев, ки Фрея ва Фрея, хада? Фрея о анасыды Балдурун, ха. Мимира тилсим гоев, ки Балдур хаккында данышанда ва я умиятла Балдурун зэйф ерэр хаккында хэц киме дия билмэсин дия тилсим гоев. Ермэни будах цумлэсы алынды, билирэм. Гэлэн тэздэн. Гэлэн эввэлки цумлэни унудун, кэсмэйцэм. Freya oğlunu qorumaq üçün tilsim eləyir. Həmən tilsimin sirrini Mimir çözür. Çözəndə Freya bunun dilinə tilsim qoyur ki, danışa bilməsin bu arada. Bu qədər. Bayaqdanca eşələnirəm. Bu qədər sadə bir cümləni 3 dəfəyə dedim. Nəhlət şeytana. Cüzələrin yanına gedək görək. Kaos kılıncını məncə yaxşılaşdıra bilirik, hə? Hə, açar düzəltməlidir. Bu açardan düzəldə bilərsən. Silahdır bu. Zırh, yoxsa nədir başqa? Yox. Onda başını vıraq geçsin. İstəsən belə eləməyəcəm. Ты просто-напросто угробил бы инструменты, работая над такой дамской вещицей. А если обшить? О, Синдри geldi. Слои тонкие, по одному их класть. Ну хорошо, умник. И где ты мне прикажешь нынче взять кусок хорошего скапа? Скап надо. Я видел скап еще когда у меня шишка торчком стояла. Опа, скап. Яхша, хардан таптын скапы. Скап да бу. Хардан таптын, а? Biraz əllərimi çəklətdim. Ay, sada der mıx kimi dayanma. Getdi işləməyə. Nə? Silahdan başqa nəsə düzəltmək istəsən? Hə, niyə də yox? Nə? Mən inkişaf eləyirəm. Тут надо обухом. Давай, расслабьтесь. Сам давай, расслабьтесь. И мне нужно больше. Ay Allah, bir yerdə işləməyə başladılar. Bunlar axı neçə illər boyu bir yerdə işləməyiblər. Barışdılar. Находчиво и чистенько. Цаны же. Все-таки ağıllısan, halal deyir. Heç vaxt öyrənmək üçün gec deyil. Ay da nə zor da bunlar, ləzzət elədi konkret. Nəysə biz keçələ gətirdik ki, va belə bir silah düzəl, belə bir açar düzəltmək lazımdır. O da deyir, mən silahdan başqa heç nə düzəltmirəm. O, birləşdirəcəklər. Yaxşı da, nə zordur. Çox möhtəşəm momentdir bu. Nəhayət neçə illər sonra bir yerdə nəsə düzəltdilər. Açar. Və deyir, bəsdir güldün, əsəbləşdirirsən. Deyir, yox, şadam ki siz bir yerdə... Amma başqa cür görünür sizin işarəniz. Bəzən qırılmış şeyləri düzəldəndə elə olur. Mən bilirdim bir-birinizi sevirsiniz. Yaxşısız görüm. Mən daha sevdim yeni işarəni. Hə? İşimiz yoxdur. Kratos kayfı öldürür də həmişə. boş verin də deyir. Barışdılar.
Bu bizdə əlini heç vaxt vurmur heç nəyə, Sindri. Təmizkardan, o görə heç qardaşına belə salam vermədi uğraş. Tirin gizemli kapsının yerini tespit et. Zor. Tespit etməyini tespit eləyərik. Biz bu keçəli gətirdik ki, bundan düzəl. Bu deyir, mən silahdan başqa işinə düzəltmirəm. Sindir gəldi, başladılar düzəltməyə. Kaosun qılınçları geliştirməsi. Gəh, Kaosun qılınçlarını. İndi vidfasonu necə dəyişəcək? Bir dənə baxaq. Dəyiş də. Oho, ho, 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 ho. Siz bir dənə bu gözəlliyə baxın. Siz bu gözəlliyə baxın, necə də gözəl oldu. Pençə sadaq. Yayıqların təkrar dolum sürəsini qısaldır. 130 min pulumuz var da, 25 min də uşağın sumkasına xərcləyək də nə olacaq ki? Vso. Ha, yenə eləyə bilərik. Ox kapasitəsini 4-ə çıxarır. Bu çox qəşə bir şeydir əslində. 4 dənə ox, 3 dənə oxdan daha yaxşıdır. Sadə riyaziyyat. Vso. Sonuna qədər, dibinə qədər yaxşılaşdırmışıq. Efsun hazinələri, bir dənə runik cücə zir deyilənləri. Diyan. Bu bizim zirhimizdir, hə? Bu nədir? Yox. Hə, bunu yaxşılaşdıra bilərik. Yaxşı, yaxşılaşdıraq. Hə, sonuna qədər eləmişik. Leviathan baltasını, hə, Leviathan baltasını bir dəfə də yaxşılaşdıra bilirik. Maraqlıdır. Bunu yaxşılaşdıra bilirik. Bilirik, amma pulumuz çatmır. Hə, diyar dəyişiminin sürəsini artırmaq üçün yaxşılaşdırmaq lazımdır. Pulumuz çatmır. Gözdə bir dəqiqə çatacaq. Sat. Göyüş zırhı sat geçsin, bu bizə lazım deyil. Bilik zırhı sat geçsin. Bel zırhı sat geçsin. Efsunlar. Efsunları satmayacağım, diriliş daşı bəsdir. Bunları da dəyməyəcəm. Kayıp əşyalar. Əslində orada kayıp əşyalarımız vardı Hel dünyasında, amma neysə heyib batdılar. Bilsəydim əvvəlcə götürərdim. Ebi yox, dərs olsun biz üçün. İndən sonra əvvəlcədən götürürük sonra. Şey eləyirik. Kat səhnələrə gedirik. İvaldinin ölümcül süs. Bu qəşəngdir. Şans azaldır. Bu qəşəngdir. Süs omuzluğu. Nə zordur ala. Niflheim alışımı. İvaldinin paslı zırhı. Çox küçük bir miqdarda devamlı sağlıq yenilənmə səklər. Ən fazla 5 kata qədər 1-2 bilir. Bu sis yanıqlar. Bizə alov dünyasına getmək lazımdır. Bu İvaldinin zircibilini götürmək üçün. Prosta bir dənə siz bu gözəlliyə baxın. Göhüş zırhı. İvaldinin ölümcül omuzluğu. Bel zırhı. Görün nə zordur bu. Görün nə kayıp görünür. Ancaq müsbət. Qısayla. Niflheim alışımı. İvaldinin paslı zırhı. Heyf, hey. İvaldi kimdir bab şey? Gəlin belə eləyək, Niflheimə getmək lazımdır bu, Niflheimə. Niflheimə getmək lazımdır ki, onları yığaq, özümüzə bu möhtəşəm zırhı düzəldək. Gedək, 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 deyə görünür ki, hər şey zordur. Məncə də zordur hər şey. Buradan ara getməli, yəla, bu tərəfə. Yaxşı, çıxaq görək çölə. Aha, indi başa düşməliyik ki, hansı darvazanı açır, həmən açar. Yəqin ki, haradasa məbəddədir. Gəlin belə eləyəyin. Gəlin belə eləyəyin. Gəlin qaydaq. Qaydaq. Jotunheim qaçmır. Heç kim qaçmır. Gəlin gedəyin. Yəni, bu cücələr məni tapşırıqa yollayıb axı. Gedim bir dənə tapşırıqı həll edeyim. Bir dəfəndə onların işinə yarayım. Gedim o tapşırıqı həll edeyim. Adamlar neçə əsr bundan əvvəl mənə tapşırıqı veriblər ki, get filan yerdə nə isə gətir. Adamlar dediyimiz cücələr.
bura getməliyəm. Bax bura. İkinci el ruh. Volunteer madənlərinə git. Kuzgun yamaçılar dağ. Dağ ətəkləri. Kuzgun yamaçlar. Ha bu tərəfdən getməliyəm yan tərəfdən. Bildim. Bildim, bildim. Gedək o tərəfə, yan tərəflərə. Gedək yan tərəflərdən. Bu nəyi deyirsə onu gətirək ona. Gözlə, gözlə, gözlə. Bunu mən işarələmişəm. Tab, etkin işarələr. Hə, işarələmişəm. Qayıq var burada. Qayıq da olmasa, burada nəsə yaxşı bir şey var. Bulunan gemi başı süsü. Ah, vur görün bunu. Buralarda nə var? Buralarda gəmi var, qayıq bizə lazım olan. Amma qayıqdan əvvəl gəl bir dənə bura. Nəsə var buralarda. Hə, bax bu var. Puldur sadəcə. Aha, bura giriş bağlıdır. Qağayı. Vəsio, elə bir dənə bu keçid tünel gəlmişdi bura. Gəl onda bir siz necə eləyək. Gəl aşağı düşəyin buradan. Bizə o istiqamətdə göstərir yolu. Amma əsas sujetə davam eləməmişdən əvvəl cücələrin missiyalarını keçək. Cücələrin missiyası da haradasa buralarda olmalıdır. Xəritədə baxıram o mavi yerə. Bölgə kəşf edildi. Volunteer gedigi. Sirniya Odin'in Odin'a görə xəcalət çəkirdi. Aşağını oxuyursunuz da alt yazını. Mən tərcümə eləməyəcəm. Bunu alt yazını da oxuyun. Ayotuni могли повлиять на баланс между асами и ванами. Один убедил Тюра, что молот будет служить лишь для гарантии соблюдения мира в ходе переговоров. Давай я тебе попозже расскажу. Osta tərcümə eləməli bir şey yox idi, çünki tez düşdük. Nəysə deyir ki, Tirniya günah özündə günah hiss elirdi Odin'in hərəkətlərinə görə. O da deyir ki, Tirin vasitəsilə ilə nəhənglər, aslar və şeylər arasında görüş başladı. Mjolnir'i orada düzəltmək qərarına gəldilər. Nəsə belə bir şey. Aha, buranı da açdı. Qəşək. Mənə maraqlıdır o İvalcinin zırhının parçalarını harada götürəcəm mən. Mənə bu dəqiqə, məni maraqlandıran yeganə şey bu dəqiqə odur. Bu nədir? Birinci dəfə belə şey görürüm. Gümüş, ipso, bir dənə bu. Aha, buradan gəldik. Buradan gəldik, ha. Buradan gəldik, buradan da belə keçid var. Buradan burada bir dənə balaca yer var idi. Sonra buradan. Buradan bura. Ancaq buradır keçid, yaxşı. Bura. Aha. Oxu. Oxu, Lios dalama burada, oxu. Mən də bunu açım. Bunu bilmək maraqlıdır, deyir. Hə, nə öyrəndin? Qılınclara bax, gündən günə gözəlləşir. Hər yenilənmə ilə. Nasıl bu, niyə belə bulanıq görünür indi qılıncın üstü? Qılıncın üstü niyə bulanıq görünür? Nice. Nice. Yəqin ki, oyunda nəsə bug olub və teksturlar düzgün yüklənməyibdir. Əslində, belə olanda qayd eləmək lazımdır əvvəlcədən. Ata bilər oyundan. Ya, oyunda gördünüz nəsə düzgün getmir, həmişə qayd eləyin əvvəldən. Oh, xiyarlar buradadır. Ah, dediyim şeyi tapdınız. Amma tapmadıq, indi gəldik də hələ. Oxu görüm. Çitay. Ладно. Yaxşı. Эти руны означают ölüm içəridə deməkdir. İçəridə ölüm var deyir. Hə? İçəridə ölüm var. Yadıma düşdü ki, burada tilsimi yaxşılaşdırmaq istəyirdik.
Ba bunu. Vaxtını uzadaq. Diyarlar tırsımı geliştirilməsi başarılı. Bir dəfə də yerləşdirə bilərik. Kusursuz Asgard çeliği lazımdır biz ama. Hə, bu nədir? Bu nəyin açardı? Bu, bunu oradan almışıq biz bak şey. İkinci el ruh. Ooo, qana bağlı. Brock dedi ki, dostu... İşi, если хочешь. Я лучше соберу припасы в дорогу. Ты не поможешь? Нет. Почему? Я не стану служить гномам. О, bu ne dala buralar? Neyse, bu, uşaq deyir ki, Brock... O, ne var burada? O ne səs dala? Ayı səsi. Там душеед. Если он убьет нас, это конец. Не Вальхалла. Ни Хеля, вообще ничего, никогда. Он не нападает. О, это замелямер. А. А мама говорила, что они опасны. А нам демиш, что тахликалды? Значит, будь начеку. Он да ихтиятто. Идем. Диан, дерчи, о бизе өлдürse, dirilmeyecek. O bizi öldürse ruhlarımızı yiyecekti. Onun adı ruh yiyendi. Onun için her şeyler girib. O koklar nədir? Kabuslar girib onun içine. Ona göre de bunların canı da olur. Biz ki bunlar alovdan da. Alovdan olan da balta daha yaxşı vurur bunları. Bu qədəm. Ha yox, yenə var. Yenə də belə. Bana şərh eləməyə bir şey yoxdur. Sadəcə olaraq baltamızda bu var ha. Bax bu. Biz hal-hazırda bunu götürmüşük. Bizə bu lazımdı. Bizə bu lazımdı. Yenə mi bu pox buradadır? Ayda. Rəqiblərimiz güclüdür. Oğraşdı. Güclü deyil, prosto mazqı oldu bunların. Yani dəyişmək istəyirəm. Niyə dəyişmir? Dolum sürəsi bitmədən başqa bir unik saldırı çəpəri yerləşdirəməzsin. Qəbdən onun dolum sürəsi dolsun bir dənə. Dəyişək o silaha. Çünki daha doğrusu gücü. Çünki bizə bundan çox bu sərf edirdi. Bax bu. Yox bu. Ən birinci aldığımız. Ən güclüsü odur. Ən belə deyim, güclüsü deməyim. Ən sərf eləyən odur. Onu ruh yiyən öldürmüşdü. Yəqin kimyagərin işçisiydi. O yekə nəhəng ruh yiyəndi uşağın dediyinə görə. Və əfsaniyə görə ruhları yiyir. Ruhları yiyəndən sonra məlum məsələ ki, dirilə bilmirsən. Valhalla'da zatda. Ya heç Niflheimə də getmirsən. Prosta ruhunu yiyir, və səo. Bu qədəm. Görəsən dalaşacaq ondan. Məncə hə. Bəs ora necə eləyək, uşağı göndərək? Balaca, bəlkə o tərəfə gedəsən necəsə? Bura nəsə getməyən yolu var, görəsən. Ha, o tərəfdə mağaradır, gördüm. Oraya qaydacaq elə. Gedək. Gedək o ruh yiyən bizi də yisin. Oh. Oh. Bu dəfə nəsə tez bacardıq bunların. Oh. Yipsə bu qədər. Bu dəfə nəsə tez öldürdük. Gə bacarıq.
Bir tane olan da aslında sandığı öldürmek. Ve sandık tapdım, bəli. Maraqlıdır, maraqlıdır bu kimyager. Deməli, hatırladım ümumiyyətlə burada nə etimiz azıb. Əsas missiyalardan biraz yayınmaq istədik. Я просто вижу, что кольца на нём нет. А. Bu da deyil. Temanı izah edeyim bir daha. Əsas missiyalardan yayınmaq üçün biraz fərqli olsun deyə Brock'un bizə verdiyi tapşırığı edirik. Brock bizə tapşırıq verdi ki, bir dənə kimyager dostu var. Kimyager dostunun çox qəşəng şeyləri var. Hopşum, deyir ki, kimyager dostumu tap. Biz də gedirik tapmağa. Aha, bir dənəsini tapdı, mühür. Mühür var burada, deməli 3 dənəsini qırmalıyam, bir dənəsi buradadır. Başqa bir dənəsi qaldı. Başqa bir dənəsi hardadır? 3-cü mühür. Orada sandıq görürəm, düşüb açarıq. Nəsə, 3-cü mühürü taparıq. Məncə elə bir çətin olmayacaq. Qapalı məkandır. Hər yer sarıdır. Mühür də mavi işıqlanır. Atrey, Atrey, yanıma gəl. Yaxşı, deyir, gələcəm, gəlim. Ruh yiyən ara getdi bu arada. At o tərəfdədir. Aha. Orada sandıq və işarı var. Qapını açmalıyıq. Qapını açmamışdan əvvəl. Gəl bir dənə birinci çıxaq yuxarı. Uşaq bu ruh yerindən it kimi qorxur. Çünki qorxmalı bir şeydir. Çünki ruhları yiyir. Qəşək. Başqa? Artıran var. Yox, qısardı. Aha, bir dənə də xəritə tapdıq mağarada. Bir dənə də xəritən gör. Bir dənə də xəritə deyirəm. Ölü və şişmiş. Aa, bu nəhəngi biz görmüşük. Unutulmuş taş, unutulmuşluq taşı, Ender Tefsun. Aa, sıx-sıx günəşin tapınağı üzərində doğuşunu izlədiyim bu sahilə gəlirdik. Akrabalarımı öldürən troll öldürüldü, amma çarpışma beni fenə hırpaladı. Qalan hər şeyimi cəsədinin yanına gömdüm. Eskidən İngilizlə sıx-sıx günəşin tapınağı üzərində doğuşunu izlədiyim bu sahilə gəlirdik. Aha, burada bir dənə nəhəng var, ölü. Trolldur bu. Yox, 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 ölü və şişmiş. Nəsə, bu kimsə ölüb və sahilə meydi düşüb. Maraqlıdır. Yox, maraqlı şeylər var. Arada dayanıb oxumaq lazımdır. Aha, mənə burada deyir ki, bura. Buranı bilirəm. Burada bax o işarə var. Mənə elə gəlir ki, bir dənə qayd eləmək lazımdır. Aşağıdakı şeylə dalaşmamışdan əvvəl. Çünki burunu açandan sonra o da gələcək. Üzük. Qoparılmış əldə. Və onun üstündədir o. Bildik ki, Andvarini öldürüblər. Bəlkə Brock'un yanına gedək. Dalaşmaya da bilər elə. Yox, döyüşmək lazımdır. Niyə? Çünki sən ondan qorxursan. Dedim də, uşaq it kimi qorxur, ona görə ondan dalaşmalıyıq. Ki uşaq öz qorxusunu şeyləsin. Öz qorxusuna qalib gəlsin. Sadəcə dalaşmamışdan əvvəl, aha. Belə eləmək ən yaxşısı. Ha, bu güclüsüdür, ha? Bu güclü döyüşçülərdəndir. Elə bilim, balacalardandır. Bu arada 4 dənə ox olmağı çox zordur. Çox əl verir. Hələ bilmirəm harada, amma əl verəcək dənə baxsam. Bu da belə. Deyana, kimdir mənə vurmaq istəyən? Hə, yuxarıda gördüm.
Ya buna vurmur. Vurur. Sal görüm aşağı. Hepsi. Ooo deyir necə də qorxulu zibilsən. Gedək. Çıx görüm yuxarı. Bu nədir burada? Hə ölüdən düşən şey. Gəlin birinci baxaq görə bu qapın arxasında nə var idi bizə belə maraqlı. Məncə sandıq. Ya yox. Güclü ol Atrey. Toparlama zəif yerləri axtar. Tökülmüşdü elə. Sandıq var, özü qəşək sandıq. Gəh, düş. Gedə döyüşməyə, baltanı götür. Səssiz ol, riski hərəkətlər eləmə. Elə bir şey deyilmiş. Beləcə nəz döyüşürsən, ifsə o. Belə eləmə da Kratos. Va belə eləmə. Ah, xiyarlar gəldi. Dəyməli idi mənə. Bundan dalaşmağa nə var ki? Belə eləyirsən, vəsə. Sonra da öləm. Nə oldu? Hə, vəsə, döydüm. Vəsə, bu qədər. Sadəcə konsentrasiya olub, döşəmək lazım idi, vəsə. Bu qədər. Qopart ürəyini. Uy da, nə qəşə qopart da, la. İyə bu qədər. Kesik əli al. Doğranmış əli götürməliyəm. O da deyir, başardıq, heç inanmırdım. Sandığından daha güclüyəm, deyir. Sağ ol, ata. Əli görürəm. Bu nədir? Ender Efsun, yanma hasarını 50% artırır qəşə. Yaxşı bir şeydir, amma yerimiz yoxdur onu qoymağa. Oh, sarı. Destansi, simyacının yüzüyü. Brock'un dostu Anvar'a ait olan yeşil üzüyü. Brock mühtələn buna bir bakmak istəyəcək. Bunu Brock'a aparmalıyıq. Qəlbiyyən onu öldürdü. Aha, 4-cü səviyyən güzləri açıldı. Bir kaos qılcar saldırısının ardından anlıq duraqlayaraq duruşunu değiştir. Duruş değiştir nədir? Məzələn, sən belə şey var burada başı. Bu nədir? Kaosu mızrağı saldırısı təması halında ufak bir ateş patlaması yarataraq yanma hasarı verir. Nəsə başa düşdümsə. Prosesi açıram. Açıram, bütün düymələri sıxıram, necəsə olacaq, işə düşəcək. Aha. Bizə lazımdır ki, bu daşlardan 3 sənəsini qoya bilək hər silaha, paltara. Hər paltara da 3 sənə qoymaq üçün güclü paltar lazımdır. Güclü paltar üçün güclü material lazımdır. Güclü material üçün də güclü olmalısın. Bir də ki, o güclü materialı alov dünyasından geyib götürmək lazımdır. Yazılı sebat işarəti, yaxşı. Gedək. Gözdə, amma yox, gözdə. Bilsəm, nə eləyək? Baltanı götür. Bax, bu zəhləm gedir bu hərəkətdən, bax. Səbirsiz olub nə isə vurursan və səhvliklə gəlirsən. Aha. Gəl, Atrey, çıx görüm. Çıx görüm, babana oradan şey aşağı salır mısın, nədir o? Kendiri salır mısın, kendir nədir? Dəmiri. Dəmiri nədir ala, zəncir. Sal görüm aşağı. İndi mən də çıxım. Gedək. Nədir bu? Oxuya bilərsən. Təcili yazılıb buna. Yazılıb. İgimsteynə yazılıb burada. Təcili yazıb kimsə. Test eləsik. Bilmirəm nə deməkdir. Gə mavidən soruşaq.
Нам обещана награда. А, теперь инде мараклы oldu бәс. Әдә без кемгәгәр таптык, безә мükafat положнады. Çok adam. Ya yok. Bu da bu kadar. Başka. Başka. Başka kim var mənim əsəbimi yoxlamaq istəyən? Bu nə cümlədir Allah əsəbimi yoxlamaq istəyən? Neyse. Fərz elə ki, heç kim heç nə işlədi. Ha, buradan geri qayıtmaq üçündür bu. Yox, mənə lazım deyil bura. Buradan gəlmişəm onsuz da. Sandığı götürdüm, götürdüm. Buradan da bura. Aha. Başa düşmədim. Başa düşmədim. Bu da belə. Bu da belə. Öldü ya, elə bizim ölmədi. Bak bunlar alovdan olsalar belə, bunları da belə bu qılıncdan öldürmək bir böyük zövqdür də yəni. Düzdə balta daha tez öldürməlidir məntiqə görə. Məntiqə. Vso, hərəndik fırlandıq, qayıtdıq. Düş. Yo, yo, orada sandıq var idi. Burada sandıq var idi, gözlə, indi yadıma düşdü. Açıqarım sandığı. Düzdə bu sandıqların içindən önəmli bir şey çıxmır, amma... Bilirsiniz, o geçtal defekti var da, yani tamamlamalısan başlattığın şeyi. Bak o geçtalde doldurmak için eləmək lazımdır böyle şeyleri. Bu arada burada keçid var, gözlə görün. Oo, oo. Bu nədir? Nə qədər şey var deyir, tam bir soyqırımıymış burada. Nə qədər meyidlər var. Aha, material, yaxşı, gedək. Bu nədir ola? Bu da meyiddir. Nə qədər adam ölüb Tamam, bu daşı bunlar vermişdi mənə, hə. Nə tapdınız? Sən kimyagərini. Brat, bir dənə əlicə tapdıq, üzüklə bir yerdə. İçində ruh yiyən var idi. Və hamını yandırıb hər şeyi. Siz amma yayın ki, mükafat gözləyirsiniz hələ də. Əlbəttə. Ona bu, əlbəttə deyir. Jolni fraksir nə? Volündər kabzası. Ender balta kabzası topuzu. Bu yüzüyə yaxşı baxmalıyam. Bəlkə andvar içində sehir qoyubdu. A to, gnomi i volşebni kamni, ete kak muhi i svinay jupa. Sechuş allegoriyu. Cücələrlə sehirdir, milçək və eşşək götü kimidir. Yəni, teman tutduzda deyir. Başarılı bir balta vuruşunda düşmən saldırılandan hasar almayı önləyən koruyucu bariyer kazandıran avantajı nəbləmlənəmlə budur, volunder kabzası. Canı azaldır, amma belə də, yəni qəşə şey verir, amma istəmirəm. İkinci el ruh. Cüzə iyiliyi tamamlandı. Nə istəyirsən, cüzə? Başqa bir dostum da var, Andvari. Cicili-bicili yaxşı bir şey var, deyir orada. Əlini bulduq, deyir. Aha. Вам тут вообще что-то нужно или так и будете стоять таращиться рты разин? Да нас лазыны burada yoxsa ağzı açıq dayanasız? Tema nədir? Gözə burada teleport yeri açılmadı da. Его всегда тянуло к душам, тёмным ритуалам и прочим тайнам. Нәсә dostu Andvar idi, üzüyü götürdü. Ola bilər deyə üzüyün içində sehir var. Və Neyse, Andvari haqqında danışır. Ona görə boş-boş danışsın, qoy, bizə maraqlı deyil. Bu isə dedi ki, Andvari aparan başqa bir ipucu var. Bizimkilər də deyir ki, bəs nətər yəni? Andvari axı ölübdü, qolunu qaytardıq da. O da deyir ki, gedin mədənlərdə hər şey izah edəcəm. İki variant var. Ya Andvari ölməyibdü, ya Andvari əjdaha olub, o əvvəlki Fafnir kimi.
Ya da ki, nəsə başqa bir pox olub, hələ ki, bilmirəm nə. Artıq o nə pox olduğunu isə biz növbəti bölümlərdən birində öyrənəcəyik. Sizlə burada mən sağollaşmalıyam sehri qapının qabağında. Və növbəti videolarda görüşənə dək.